Sizin nə düşünürsünüz? Həb öz versiyanızda niyə sizə həbs elədilər? İşte bana fəaliyyətimə görə. Ona görə ki, hamınız bilirsiniz, mən siyasi fəaliyyətlə məşğul olmuram, yəni heç bir siyasi təşkilatın üzvü deyiləm. Aktiv siyasi fəaliyyətim yoxdur. Mənim aktiv olanım ictimai fəaliyyətdir. Görünür. Bu ictimai fəaliyyətdə son vaxtlar, şükür Allaha ki, biraz deyəsən, dostların köməkliyi ilə aktiv işləyə bilmişdik. Biraz məhsuldar işləyə bilmişdik. Siyasi məhsusların yeni siyasının tərtib olunmasında, başqa işlərdə aktivliyimiz olmuşdur. Belə düşünürəm ki, ondan ötürüdür. Yəni, başqa nədə yoxsa ola bilər ki? Həbsiz necə baş verdi? Xarş edin onu anlararız. Həbsim, deməli, ayın iyulun 27-sində Nabrandan gəlmişdim. Orada da mənə zəng olunmuşdu bir gün qabaqdan ki, bəs mənim elektrik şəbəkə, elektrik sayğacında problem var. Mən də demişdim ki, gələrəm, həll eləyərik. Kimdir danışan? Demişdi, Samir adında bir əməkdaş, enerji satışının Samir adında əməkdaşı. Mən də gəldim, gördüm, elektrik kəsiblər, evə elektrik gəlmir. Zəng gəldim mən nömrəyə. Dedilər, yox, biz kəsməmişik, indi Samir gələr, həll eləyərsiniz. Dedim, mən gəlsin. Həmən nömrədə yəqin ki, qalır telefonunda, bilmirəm, əgər silməyiblərsə, o nömrə qalmalıdır. Sonra da zəng gəlirdilər ki, bəs Samir gəlib, evinizin yanında da evi tapa bilmir. Zəhmət olmasa çıxın küçəyə, maqazinin yanına, o maqazinin yanından gətirir. Çıxdım ora, gördüm, orada da o Mercedes yaxınlaşdı. Xətai rayon polis idarəsinin rəis mavini, Ağamir, hansı ki 36-cı bölmənin rəisi, sən demə məzuniyyətdə olduğuna görə müvəqqət olaraq onu əvəz edir. O yaxınlaşdı, düşdü maşından, dedim, süz-süz Samir. Dedi, hə, mənəm, əyləş maşına. Əyləş deməyi, baxdım maşına, gördüm polis papağı var, dedim, aydındır. İcazə verin, gedim, ayaqqabımı dəyişim gəlim. Dedilər, yox, otur. Nəyəsə, oturduq, getdi 36-cı bölməyə. Orada da məcbur edirdilər nəyəsə imzalamağa, nəyəsə yazmağa. Dedim, heç bir nə ifadə vermirəm, nə yazmıram, ağrıyırdım. Doğrudan da ağrıyırdım, çox pis ağrıyırdım o momentdə. Gətirdilər məhkəməyə və 30 sutka verdilər Xətai rayon məhkəməsində. Oradan da apardılar, minə qədər təcrizxanası. Vəkillə təmin olunmuşsunuz? Vəkillə, deməli, orada mənə əvvəl imzalatdırmaq istəyirdilər ki, öz hüquqlarımı özüm müdafiə edəcəm. Ondan sonra mən orada dedim ki, yox, nə özüm öz hüquqlarımı müdafiə eləmirəm, imzalamıram onu, nə də ki, dövlət tərəfindən ayrılmış vəkillər razı deyiləm. Mənim öz vəkilim var, xahiş edirəm, gəlsin. Kimdir? Dedim, Elçin Sadıqov. Hakim icazə verdi, zəng elədim Elçin Sadıqova və mən tapa bilmədim, sonra başqalarına zəng elədim, tapdılar Elçin bəy zəng elədi mənə. Dedi, nə məsələdir? Dedim, belə-belə. Dedi, gəlib çatmağı gec olar. Dedim, Elçin, mən zəng eləməli idim də, indi gec olar, eybi yoxdur. Hakimə dedim ki, o gəlib çata bilmir, gec gələcək. Və neyə? Dedim, özür dilərsiniz, gözləməlisiniz. Mən vəkillə təmin olunmamış, məhkəməyə keçirdim varsınız. Yox, dövlət tərəfindən vəkil verəcək. Dedim, mən icazə vermirəm. Əgər mənim hüquqlarım müdafiə olunursa, dövlət tərəfindən ayrılmış, o el arasında paykalı vəkil deyilir, vəkil mənə lazımdır. Nəsə bir nəfəri gətirdilər, məndən icazəsiz, 30 oldular. O da elə məhkəməyə gedişində həmən o üzümə duran polislərdən yeri gəlmişkən deyim ki, biri də 2015-ci ildə mənim oğlumun üzünə duran polis nəfəri idi. Adını xatırlayırsınız onu? Mübariz, Mübariz Mədətov, ya mənsul onda belə, mayordu, yaşlı adamdı. Deməli, bu görə... 2015-də Fuadın üzünə durur, indi də sizin üzünə. İndi də mənim üzümə durur. Başın salıb aşağı dayanmışdı, dedim, aqsaqqal, eybi yoxdur, olan şeydir. Dayı, özüm bu yolu seçmişsən də, kimsə məcbur edir. Valla, bezmişəm, il yarımdan sonra pensiyaya çıxacaqam, dedim, əşi dayı indi olub da. Onlar da dedilər ki, biz xidməti borcumuzu yerinə yetirirdik küçədə, gördük, vətəndaş bir nəfərlə uca səslə danışır. Hakim soruşdu ki, söhüş söhürdü, qışqırırdı, deyir, yox, nə qışqırmırdı, nə söhüş söhürmürdü. Uca səslə danışırdılar birbirinə. Dedi, sonra nə oldu? Dedi, yaxınlaşdıq, dedi ki, vətəndaş sənədləri təqdim elə. O da dedi ki, sənədim yoxdur yanımda. Vəkil də sual verdi ki, sonra siz apardınız, onun üstünü axtardınız, dedi, axtardıq. Dedi, üstündə sənəd var idi, dedi, yox, yox idi. Dedi, mənə təqdim eləməli idi sizə. Başın saldı aşağı deyəndə, hakim də qışqırdı, əsəbləşdi ona ki, əşi, yekə adamsız, Hasan sözü adam dilində biləcəksiniz. O sözə nə dedi? Dedi ki, sənəd yoxdur üstündə, ya təqdim eləmirəm. Baxdı hakimin üzünə, Hasan-Hasan'a bu da çatdı, dedi, hə, dedi ki, təqdim eləmirəm. Sonra bir cavan polis əməkdaşı var idi, baş leytinant idi, ya leytinant idi yadımda dur. Ondan da soruşanda o da utana-utana həmən şeyi təkrar elədi ki, bəs yaxınlaşdıq, söhür-söhürdü, yox, qışqırırdı, yox, bəs nə inirdi? Uca səslə danışırdılar, mübahisə edirdilər, yox, mübahisə eləmirdilər, bəs nə inirdilər? Danışırdılar, görə danışmaqda ötürü adama yaxınlaşırlar. Nəsə deyil, yaxınlaşdıq da, nə dedir? Dedik ki, bəs sənədi təqdim elə, o da dedi ki, təqdim eləmirəm sənədi, tutduq, apardıq, şöbəyə, belə, yəni həbs belə baş verdi.
Orada ne yapardılar, ne getirdiler? Saatiniz necedi? İşte ki içeride saatinizde problem yaranmıştı. Ha, hele no, burada hele mahkemeye gidende de problemler var idi. Sağ olsunlar, hemen o yüzüme duran polisler derman aldılar, evden kileri çağırdılar. Burada çok soğuk idi, kondisyoner çok güçlü işledi mahkemede. Çorap aldılar, verdiler bana çorap giydim, döner aldılar, su aldılar. Da bilmedim, o dostlarım aldı, yanıma gelenler aldı. Ya ben bile polisler özleri aldı. Üze duranlar aldılar, o marakın. Hemen üze duranlar, ha, onlar aldılar. Ha, onlar da çok mehriban, çok da maşındaydı. Dedim ben mesela maşında sigara çekmiyorum. Eşit çekkinler neyse sonra birden çetinliyorlar. Bildiler sigaretimi kurtarmıştı. Öz maşınlarında sigaret de çektiğim her şeyde gitti. Yora bine geldiğe tevhir verdiler, bana kayıttılar. Ve garip oldu ki, benim demeli bu Samsung A5'i bunlar götürmüşler. Orada bir emeğde çağırdılar. O da kompüteri açtı. Benim bütün anket göstericilerim hemen kompüterde başladı. Hatta ben hansısa bir göstericini deyende səhv eləmirəmsə, anadan olduğum ayı günü düzgün başa düşməmişdi protokolu yazan. Bu kompüterdə baxdı, dedi ki, yox, mayın 3-dür. 1957-ci il mayın 3-dür. Yani bildim ki, orada var hər şey və mənim telefonumu götürmüşlər, əlimdə oynadırdı. Dedim, siz yəqin əməkdaşsınız. Dedi, hə, əməkdaşam. Dedim, siz bilirsiniz ki, qeyri-qanuni hərəkət edirsiniz. Hələ mən saxlanılan şəxs də deyirəm, məhbus da deyirəm. Siz hansı bir hüquqdan mənim telefonuma baxırsınız? Heç də cavab vermədi. Sonra da məlum oldu ki, hələ baxmamışam, hələ telefonum əlimə düşməyib. Mənə dedilər ki, telefonumda sosial şəbəkədəki yazılarımı pozublar, bu bir yana, qalsın hələ bir yana. Və mənim Navranda çəkdiyim ailə şəkillərini qoyublar Facebookda. Əgər mən elə görməmişəm, yenə deyirəm, mən eşitmişəm ki, belə bir şey olub. Əgər belə bir şey olubsa, mən çox üzr istəyirəm. Bu artıq siyasi yox, adi məişət, belə deyək, nakişiliyidir. Yəni, kimisə ailə şəklin öz profilində, telefon əlində olduğuna görə, əl qolu bağlı olmağından istifadə edib Facebookda qoymaq, bu məişət səviyyəsində nakişiliyidir, artıq siyasi səviyyədə yox. Səhhətsizdə olan problemlər ilə bağlı idi? Məndə böyrəkdə daş var, o daş biraz tərpənəndə gəlir, kanalı köndə ağrılar verir. Belə deyək ki, böyrək ağrıları idi. Çox pis böyrək ağrıları idi. Qənimət xanım açıqlama vermişdi, bu mətbuatda da getdi siz orada olan vaxtı. Dərman olmamağı, orada su çatışmamaqları ilə bağlı, problem olmağı ilə bağlı. Hə, bilirsiniz, orada yenə deyirəm də, mən düzü heç gözləmirdim ki, Binəqədi Təcrizxanasında qayda qanununa mümkün qədər əməl oldum. Məsələ bundadır ki, indi orada təmir gedir və mən axırıncı adam oldum ora qəbul olunan. Hətta qəbul eləmək istəmirdilər, İBS-ə gətirmək istəyirdilər, Xətay İBS-inə. Sonra ora apardılar. Bununla bağlı hamanda işləmir. Çay da gündə 3 dəfə verilmək əvəzində 1 dəfə səhər verilir. Yəni hamı məcburdur ki, krandan su içsin. Əvvəl-əvvəldəki aydın məsələdir ki, yanıma hələ sovqat gəlmirdi və su gətirə bilmirdilər. O suyu da içəndə bağırsağımda çox ciddi problemlər yarandı. Elə hamının, tək mənim yox. Sonra sağ olsunlar mətbuatçılarımız, bu haqda mətbuatda yazılandan sonra məni rəis qəbul edərdi. Dedim, nədir, nə problemdir? Dedim, belə-belə. Necə yəni? Gündə 3 dəfə çay verdilər ki, dedim, yox. Sonra eşitdim ki, güya həmin adamı kim ki, o da günahkardır, verilməliymiş. Yəni, gündə 3 dəfə çay verilməliymiş. Həmin adamı onu işdən çıxardı. Və həmən gündən də başlandı gündə 3 dəfə çay verməyə. Bu problem bitdi. Bir yandan da evdən sovqatla təmiz su gəlirdi. Artıq o problem bitmişdi. Qalan da ki, yeganə problem təmiz yataq dəstinin verilməməyi. Yəni, bu çox böyük narahatlıq yaradır. Bir də isti suyun olmamaq, ayda məsələn, palata bilmaq çinmək, soyuq suyun altında çinmək. İnzibati həbsizdən apellyasiya şikayəti verilmişdi. Apellyasiya məhkəməsində də keçdi. Təmin edilmədi. Apellyasiya məhkəməsində də mən bildirdim ki, bu 535-lər həmişə verilirdi siyasi fəaliyyətə görə və bu çox həyəcanlandırıcı bir siqnaldır ki, birinci dəfədir mən biləm, mənim yadımda olan ki, 535 biri, həmən o polisin güya qanunlu tələbində güya əməl eləməməyi ictimai fəaliyyətinə görə verilir. Yəni, hamınız bilirsiniz, mən siyasi fəaliyyətlə məşğul olmuram, mən ictimai fəaliyyətlə məşğulam. Mənim yadıma gəlmir ki, kiməsə bu fəaliyyətdən ötürü 535 bir versinlər. Yəni, düzdür, jurnalistləri blogerlərə çıxmaq şərtiyyəni. Yəni, jurnalistlər, blogerlər hansısa bir kəskin çıxış edəndə, altıncı dəfə Əfqan Sadıqı, bu da ondan qabaq da olur belə şeylər. Amma sırf ictimai fəaliyyətdən ötürü inzibati həbs verilməyi bu birinci dəfədir. Mən də məhkəmədə bunu bildirdim və hakimə də bildirdim ki, bu tendensiyaya yaxşı nəticə verməyəcək. Bir söz necədir? Mən bir hadisə ilə yaxınlaşdım. Sonra uzun müddət biz onu müəyyən ad çəkmək istəmirəm. Müzakirə də elədik.
gəl bura görməyə. Bu gəl bura görməyə həm çoxu müraciət formasıdır. Bir də var, həmin o gəl bura görməyə həyat normasına çevrilir. O kim deyildi ki? Bir nəfər məhbuslara müraciətdə demişdi və sonra bildirdi ki, elə məhbuslar var ki, onlara elə belə də müraciət olunmalıdır. Sizə qarşı müraciət belə olunmayıb ki, dedim, yox, mənə qarşı olunmayıb. Amma məsələ bundadır ki, həmən bu 535-lərdə, həmən bu represiyalar, həmən bu təqiblər gətirib cəmiyyətdə həmən o cəbra görməyinin dominant ideya olmasına gətirib çıxarda bilər. Təhsildə də, səhiyyədə də. Siyasi münasibətlərdə də, hamısında. Bu çox təhlükəli tendensiyadır. Bu inzibati həbs sizin ictimai proseslərdən, yəni ictimai fəaliyyətdən çəkinməyinizə təsir edəcəkmi, ya rola davam? Əgər heç kim çəkinməyibsə, mən niyə çəkinməyəm? Kimdən əskiyəm mən? İllərlə orada oturanlardan əskiyəm və yaxud öz oğlumdan əskiyəm. Kimdən əskiyəm ki, mən çəkinməyəm? O çəkinmək məyə də gəlir ki, sonra heç qruzməyə salam vermirəm. Sonra görürsünüz, salam verməyə öz naminə çəkinməyəcək. Bu o təcrübəxanada bir nəqət təcrübəxanasında situasiyanın yaxşı olmadığı haqqında məlumatlar var. Necədir orada? O barədə mən deyə bilmərəm. Yəni mən ağızdan ağıza eşitmişəm ki, belə şeylər olub. Orada fiziki təzyiqlər də olub nə vaxtsa və hətta mən belə eşitdim, bilmirəm indi yalandır, düzdür. Əfqan Sadıqovara daxil olanda da belə şeylər olub. Hətta elektroşok tətbiqi də orada olub. Mən orada olduğum müddətdə... Ümumiyyətlə, yeməyin necədir? Telefonla danışmağın necədir? Çünki deyəsən, yeməyin də zıddırır. Yeməyi orada yeyiniz, nə fərq edir? Yemək adi, belə deyək, adi həbsxana yeməkdir. Yəni, mənə kifayət edirdi. Gənclərə, cavanlara kifayət eləmirdi. Hətta mən çox vaxt çörəksiz yeyirdim yeməyə, çörəyi verirdim ki, nəsə. Və yaxud evdən nə gəlirdi, görürdüm ki, bəs eləmir, cavanlara bəs eləmir. Mən bir yandan ağrıdığıma görə, bir yandan da ki, onsuz da çox yəndirəm, mənə kifayət edirdi. Keyfiyyəti belə deyək, həbsxana yeməyinin keyfiyyətidir. Bu belə, suyun olmamağı çox böyük problem idi. Bir də nəyə düz? Telefonla danışıqlar filan. Yeganə, yəni məsələ burasındadır ki, mən heç gözləmirdim ki, açığı orada bu qədər korrupsiya faktorundan, korrupsiyadan uzaq ola. Mənə elə gəldi ki, o təcrizxana korrupsiyadan mümkün qədər uzaqdır. Yəni başqa deyək, cəza çəkmə müəssisələrindən fərqli olaraq korrupsiyadadır. Yeganə bir dənə təəssüf doğuran və yeganə bir dənə həyəcanlı hal budur ki, telefon danışığının bir dəqiqəsi 2 manat ola bilməz. Dünyanın heç yerində dəqiqəsi 2 manata olan tarif yoxdur. Belədir, bir dəqiqəsi 2 manata. Bəli, bir dəqiqəsi 2 manata. Birinci dəfə, deməli, pulsuz icazə verirlər zəng eləməyə, ora düşəndə birinci dəfə. Ondan sonra nə qədər istəyirsən danış, dəqiqəsi 2 manata. Bir dəfə düzdür, o mətbuatda yazı gedəndən sonra, o həyəcanlı xəbərlər gedəndən sonra mənə sağlamlığımla bağlı, başqa şeylərlə bağlı, orada biraz müəyyən qədər şişirmələr də olmuşdu və mənim üçün şərait yaradıldı ki, mən hardasa 4 dəqiqə nə qədər danışdım evdən və dedim ki, bu xəbərlər düzgün deyil, bu xəbərlər düzgündür. Yəni olan budur, fakt budur. Onun üstündə nəsə qoymaq, onu biraz artırmağa ehtiyac yoxdur. Əsas problem orada üzr istəyirəm, o idi ki, mənə vaxtında tibbi yardım göstərilməməyin səbəbi məhz təcili yardımda dərman olmamaq. Təcili yardım gəlib, dərman yoxdur və güya mən balaca uşaqam məni aldadır. Həkim yavaşca tibb bacısına deyir ki, natri klorun doldurur burada. Yəni, problem o idi, onlarla qədər zəngirəm. İçəridə yəqin xəbər alırdınızmı, eşikdən bir xəbər alırdınızmı? Siyasi məhbusların əfv məsələsini gözləyirdinizmi? Gözləyirdinizmi ki, Fuad gələsi qarşılamağa? Yox, elə bir xəbər yox idi, elə bir xəbər gəlib çatmışdı. İlqarın buraxılmağını eşitdinizmi? İlqarın buraxılmağını eşitdim. Allah rəhmət eləsin, Elnur Fərəzinin rəhmətə gedməyini eşitdim. Rəhman Hüseynovun anasının rəhmətə gedməyini eşitdim, Merkelin gəlməyə xəbərini eşitdim, amma qalan... Yəni, mətbuatla tanışdığı imkanı var mı? Xeyr, mətbuatla tanışdığı bu da bir mənfi cəhəti də oran ki, yenə deyiləm, belə götürəndə mən gözlədiyimdən daha yaxşıdır oran. Amma bab, görürsünüz nə qədər nöqsanlar çıxır, yəni mən olmayan şeyi demək istəmirəm. Olan şey budur ki, mətbuatı almaq mümkündür. Olan şey budur ki, bütün demək olar nəzarətçilərin münasibəti yaxşı olur, heç kimdən şikayətiniz olmuyor, yəni qeyri-qanuni bir nəfər aralarında var ki, o çoxu danışa da bilər, nə bilim, istədiyi kimi hərəkət deyilə bilər və çox maraqlı bir sözdür. Və mən istəyirəm ki, qoy mətbuatda da bu geçsin ki, hər öz səhifin əvvəl-axırı bilməlidir. Bir dəfə dedim ki, 14-cü kamerada kitablar var, xarş edirəm ki, onları götürüm də, 14-cü kamerada götürüb. 13-cü kameradan. O da məqsəd də bir yandan da o idi ki, Əfqan bəylə görüşmək istəyirdim. Əfqan da 13-cü kamerada idi, mən 15-ci kamerada. Dedi,
Türmə sözü için kitabxanadır bəyə. Belə bir söz işlətdi. Mən öyle dedim ki, sən bu sözün məşhurlaşacaq. O elə belə sözdür. İndi də yəqin ki, mətbuatın vasitəsi bu sözü mətbuat ki, yox, türmə yox, təcizxana kitabxanadır bəyə. Baxdım üzünə bunu, dedim, sən özün başa düşürsən, nə danışırsan? Hə, o cəhətdən problem var, yəni kitabla təminatda. Amma içəridə kifayət qədər kitab var idi, yəni elə gözəl kitablar var idi ki, bir yandan da evdən gəlmişdi. Və hətta orada elə kitablar rast gəldi ki, üstündə yazılmışdı 17 nömrəli cəza çəkmə müəssisəsi, yəqin ki, cəza çəkmə müəssisəsindən gəlib, siyasi məhbuslar üçün gəlib, qalıb orada. Düzdür, orada da müxtəlif adamlar var, cırırlar kitabları, pis hala qoyurlar, amma hər halda oxumaq mümkündür və kifayət qədər də oxuya bildi. Sağ olun. Çox sağ olun, minnətdarım. Sağ olun. Sağ olun.